Bugünlerde paytaxtımızda 74. Beynəlxalq Astronavtika Kongresi keçirildi. 136 ölkədən olan 5300-dən artıq nümayəndənin iştirak elədiyi bu kongres dünyada da böyük marağa səbəb oldu. Təkcə sosial medianın gündəmini izləmək bu marağın miqyasını müəyyən eləməyə kifayət edir. Niyə bu tədbirdən danışıram? Çünki sizi 50 il əvvələ qaytarmaq istəyirəm. Düz 50 il əvvəl Sovet İttifaqının tarixində Beynəlxalq Astronavtika Kongresi ilk dəfə olaraq məhz Bakıda keçirilib. Qızıl fondumuzdan 1973-cü ildə Bakıda keçirilən 24-cü Beynəlxalq Astronavtika Kongresinin işini, fəaliyyətini əks etdirən bir filmi sizə təqdim eləmək istəyirik. Bakı, Sovet Azərbaycanının paytaxtı. Burada 1973-cü il oktyabrın 7-sindən 13-nə kimi ölkəmizdə ilk dəfə olaraq 24-cü Astronavtika Kongresi keçirildi. Buraya planetin hər yerindən alimlər toplaşdı. O alimlər ki, bəşəriyyətin, kainatın sonsuzluğunu fəth etmək arzusu məhz onların birgə işi nəticəsində gerçəkləşib. Sovet kosmonavtları Şatalov, Biriqavoy, Sevastyanov, Amerikalı həmkarları Thomas Staffordu qarşılayırlar. İçərisində şirin və dadlı şərbəti ilə ənənəvi hörmət və ehtiram əlaməti olan Xonça. Bakıya xoş gəlmisiniz. Dobro pozhalovat v Baku. Elindəcə burada, Bakı şəhərinə aeroportunda yaxın dostumuz Thomas Staffordu qarşıladıq. Hamınız onu yaxşı tanıyırsınız. O, 3 dəfə müxtəlif uçuşlarda iştirak edib. Gemini 6, Gemini 9 kosmik gəmlərində uçub. Həmçinin Apollon 10 gəmisi ilə də uçub. Qarşıdakı birgə təcrübəmizdə 1975-ci ilin iyulunda Soyuz və Apollonun birgə uçuşunda Apollon komandiri kimi xidmət edəcək və komandiri Aleksey Leonov olan Soyuz kosmik gəmlərində mizlə birləşəcək. Ona görə də məmnuniyyətlə sizə bu kongresdə iştirak etmək üçün gəlmiş Amerikalı həmkarımızı bir daha təqdim edirəm. Gəlin ondan bir neçə söz deməsini xahiş edək. Bir daha Bakıda belə bir görüşü üçün təşəkkür edirəm. Hesab edirəm ki, bu, xalqlarımız arasında dostluq, eləcə də hər iki ölkənin astronavtları arasındakı yoldaşlıq üçün simvolikdir. İnanıram ki, bu əməkdaşlıq təkcə astronavtika sahəsində yox, digər sahələrdə də davam edəcək. İlk Sovet süni peyki kosmik əsrin başlandığını xəbər verdiyi andan astronavtika nə qədər də irəliyib. Alimlər informasiya mübadiləsi etmək, mürəkkəb kompleks məsələləri həll etmək, gələcək perspektivləri müəyyənləşdirmək, kosmonavtikanı sülh və əməkdaşlıq naminə möhkəm təməllər üzərində gücləndirmək üçün buraya toplaşmışdılar. Kongresin işi kosmik araşdırmaların elmə və texnikaya təsiri devizi altında keçirildi. Kongres iştirakçılarının kosmik vasitələrdən təhsil sahəsində istifadə edilməsi problemlər də maraqlandırır. Məsələn, Hindistan kimi inkişaf etməkdə olan ölkələr üçün kosmik vasitələrdən çox kanallı televiziya yayımında istifadə edilməsini nəzərdə tutan təhsil geniş üfüqlər açır. Əlbəttə, kosmonavtikanın perspektivlərinə həsr olunan məruzələr də böyük maraq kəsb edir. Şübhəsiz ki, yerdən kənar digər sivilizasiyalarla əlaqələrin qurulması kimi köhnə və hələ ki həllini tapmamış məsələləri əhatə edən məruzələr də maraqla qarşılanır. Müzik
program has been. Kongresin programı çox genişdir və bir çox sualları əhatə edir. Müzakirələr elm adamları və ümumilikdə bütün dünya üçün çox əhəmiyyətlidir. Mənim şəxsən məşğul olduğum səma aparatlarının idarə edilməsi sahəsinə alimlərin marağının getdikcə artması məni çox sevindirir. Burada baxdığımız filmlər bunu əyani şəkildə sübut edir. Торжественное открытие 24-cü Beynəlxalq Astronavtika Kongresinin təntənəli açılışı. Authorities, ladies and gentlemen. Beynəlxalq Astronavtika Federasiyası adından Bakıda keçirilən 24-cü Beynəlxalq Astronavtika Kongresini salamlayıram. Kosmik tədqiqatlara marağın dərin kökləri var. Bütün dünyada kosmik fəzanın tədqiqi bilavasitə onunla bağlı olan texniki inkişafa təsir göstərib və bugün də göstərir. Bu, insanın bir çox sahələrə nüfuz etməsinə, eləcə də bütün dünyada əməkdaşlığın inkişafına stimul verir. 24-cü Beynəlxalq Astronavtika Kongresi elm adamlarının toplaşdığı ən mötəbər forum oldu. 28 ölkədən olan 1500 nümayəndənin məruzələri dinlənildi. Bir çox, o cümlədən fundamental məsələlər, kosmik nəqliyyat və beynəlxalq kosmik hüquq, tətbiqi peyklər və kosmosda xilas etmə mövzusunda simpozimun keçirilməsi ətrafında müzakirələr və diskusiyalar aparıldı. Həmçinin kosmik gəmilərin konstruksiyası, kosmosun tədqiqində xərclərin azaldılması, bioastronavtika və təhsil məsələləri də müzakirə edilən məsələlər arasında idi. Kongres iştirakçıları Şamaxı rəsadxanasında da oldular. Burada elm adamları günəş fizikasını, ulduzları, günəş sisteminə daxil olan cisimləri araşdırırlar. Kiçik ulduzları və süni səma cisimlərini müşahidə edirlər. Bakı, kongres iştirakçılarının qarşısında günəşli küçələri, park və bulvarı kimi teatr və muzeylərinin də qapısını səmimiyyətlə açdı. Onları öz tarixi, dünəni və bugünü ilə, Azərbaycan xalqının çox əsrlik zəngin mədəniyyəti, qonaqpərvərliyi ilə tanış etdi. Muzeyin ekspozisiyası şanlı Azərbaycan xalqının qəhrəmanlığından, hünərindən, zəhmətkeşliyindən və istedadından bəhs edir. Bu sözləri xatirə kitabına Vladimir Şatalov yazdı. Kosmosun fatihləri yerdə gördüklərinə də xüsusi maraq göstərdilər. Bakı ilə böyük heyranlıqla tanış oldular. Qız qalasının bozarmış daşları və müasir şəhərin ümumi mənzərəsi qonaqları heyran etdi. Bənzərsiz Şirvanşahlar Sarayı sanki Şəhrizadın canlanan əfsanəsidir. Yüz illərin sınağından keçmiş bu zabitəli tağlar, mürəkkəb toxunuşlu ornamentlər, düz sütunlu divanxana məharətli ustaların əlişidir. İnsanların yaşadığı yeryüzü necə də gözəldir və bu yeryüzünə sülh gərəkdir. Qobustan qayalarının üstündəki rəsm kolleksiyasını kosmosdan gələnlər yox, yeryüzünün sakinləri, ulu babalarımız miras qoyub bizə. Yeryüzündə belə yerlər çox deyil. Bu qayalarda neolitdən əvvəlki dövrə aid bir mədəniyyət əbədi həkk olunub. 4000 daş rəsmdə insanlar və heyvanlar, ov səhnələri, mərasim rəqsləri əks olunub. Сцены охоты, ритуальные танцы.
Kosmonavtlar Dumanın və Çexovun, Balakirevin və Mendeleyevin yol qeydlərində adı çəkilən Ateşgah məbədində də oldular. Neçə əsrlərdir bu torpağın bitib tükənməyən xəzinəsindən xəbər verən yanar məşəl yerin dərinliyindən torpağı yararaq çıxır. Neft-qaz çıxarma idarəsinin neftçiləri ilə görüş. Bu insanların da kosmonavtlarla müəyyən bənzərliyi var. Onlar da dənizdə nefti kəşf edənlərdir. Gecə gündüz növbə ilə keşik çəkirlər. Xəzərin cəsur, qorxmaz fatihləri. Gecə gündüz dənizin dibindəki neft rezervuarlara doldurulur. Dənizdə bu ruhlar get-gedə daha da artır. Neft daşları. Burada hər şey bir başqadır. Xəzərin duzlu şimal küləyindən sərtləşmiş sakinləri də, hündür mərtəbəli binalar da, buruqlar da, hətta açıq dənizdə yetişdirilən çiçəklər də. Sergey Yesenin özünün İran nəğmələrini burada, Mərdəkanda yaradıb. Kosmosda da insana şeir kitabı lazım olur. Beləcə, ölkələr kosmik əməkdaşlıq sahəsində ilk addımlar atdılar. Bu addımlar yer səthindəki əlaqələrdən 75-ci ilin yayında kosmosda əl sıxışmasına qədər uzanacaq. Yəqin ki, Bakıdakı görüşlər, tanışlıqlar, fikir mübadiləsi də gələcək bilgə uçuş üçün özünə məxsus bir hazırlıqdır. Господин, дамы, друзья, сейчас я учу русский язык 3 часа, и сейчас я тоже говорю немного по-русски. Сегодня я говорю с переводчиком, да. Böyüdükcə böyüyür istiqanlı ulduzlar, həyəcanla dolanır damarlarımda qanım. Bax belə, əsrin qüruru qardaşım, yoldaşım. Bu yaz sabahında, bahar günündə hər şeydən xəbərsiz addımlayırdın. Yəqin, quşlar da belədir. Qanatlarının çıxdığını hiss edən kimi süzmək istəyirlər hüdudsuz ənginliklərdə. Onların qanad açmalarına yardım et, külək. Sənə doğma yuva olmadı mı yeryüzü? Tapmadın mı burada dinçlik, rahatlıq? Zəhmətlə qazandığın duzu, çörəyi, balı, dişlərin sızlayana dək içdiyin bulaq suyu yetmədi mi sənə? Yüksəkdəsən indisən. Ayaqlarının altında bərk vuran ulduzlar. Bir də qəlb kimi kainat. Nəhayətsiz və geniş. Thank you.
hüdudları nə qədər genişdir? İnsanlığın bu hüdudları sonuna qədər kəşf eləməsi, fəth eləməsi, anlaması mümkündür mü? Bu suallar əsrlər boyunca ayağı torpağın üstündə, gözü səmada olan, o mavi, məchul sonsuzluğa can atan insanların zehnində dolanan suallardır. Və qəribəsi də budur ki, bu sualların cavabını tapan da, o nəhayətsiz sonsuzluq haqqında bütün təsəvvürləri alt-üst eləyən də məhz insan zəkası olub. 1973-cü ildə və 2023-cü ildə keçirilən kongresləri müqayisə eləyəndə bir daha buna əmin olursan ki, Yuri Gagarindən başlanan yol ancaq və ancaq tərəqqiyə doğru inkişaf eləyib.